Sən sadəcə bir maşın deyildin. Mənim hər səssiz gedişimdə, hər qaçışımda yanımdaydın. Hər dəfə mühərrikin səsi həyat kimi gəlirdi mənə. Elə bil hər dəfə yenidən doğulurdum. Amma o gün, o yağışlı gecə, hər şey bir saniyənin içində dəyişdi. Sükan əlimdə idi, amma taliyi saxlamaq olmurmuş. Sürüşdün, döndün və səssizcə yerə uzandın. Mən çıxdım, sən qaldın. Qarşımda səssiz, əzilmiş halda dayananda sanki nəfəsim getdi. Elə bil bir dostumu, bir sirdaşımı itirdim. Sən mənim gülüşlərimi, düşüncələrimi, mahnılarımı, qışqırıqlarımı eşidən tək varlıq idin. İndi evin qarşısında sükut var. Sənin mühərrikin səsi yoxdur. Bilirəm, dəmir idin, amma ruhun var idi. Və o ruh o gün məni qorudu. Sağ ol, mənə həyat bəxş etdiyin üçün. Səni heç vaxt unutma.